началась мобилизация. Привезли в учебки, и народ тупо учит маршировать. Ни автоматов, ничего, ни одели, ни обули. Но... Rusiya Federasiyasında səfərbərlik davam edir. Bu dəfə yayımlanan görüntülərdə əksəri yaşlı insanların cəbhə xəttinə göndərilməzdən əvvəl nizamnaməyə uyğun addımlamaq öyrədilir. Görüntünü lentə alan şəxs isə müharibəyə hazırlanan yaşlı insanlar üçün təcili yardım maşını lazım olduğunu bildirib. Avtomatik, niçin mobilizasiya? Привезли в учебки, и народ тупо учит маршировать. Ни автоматов, ничего, ни одели, ни обули. Но там половина с похмелья, они вообще старые, они в зоне риска, и тут скорая должна дежурить, блядь. Господи, чудные дела, а что творится-то?